Bu məclisdən mümkün olan ən çox səviyyədə istifadə etməlisiniz. Dediyimiz bu sözlərə diqqətlə qulaq asın. Bütün mətləbin məğzi və cövhəri bu kəlmədədir. Əvvəla, gərək Qur'anı tanıyaq. Qur'an nədir? Allahın təcəllisidir. Məhz buna görə əql qüvvəsi heyrətdən donub qalır. Allahın ən böyük təcəllisi bu kitabın başdan başa hər yerindədir. Hər bir ayə böyük bir xəzinədir. Bu xəzinənin 7 bətni vardır. Hər bir bətində də nələr var? İbarələri avam cəmaat üçün, işarələri alimlər üçün, lətif nöqtələri övliyalar üçün, həqiqətləri ənbiyalar üçün. Bu həyatın qədir qiymətini bilin. Elə bugündən bu mətləblərə əməl edin. Bu rəvayəti mühəddislərin şeyxi Kuleyni Kafidə mühəddislərin rəisi Səduq Səvabul əmalda bu iki sütun onu nəql etmişlər. Özü də kimdən nəql etmişlər? Elə bir kəsdən ki, Allahın natiq dilidir. Bəyanın xülasəsini deyirəm. Əgər bir kəs cavanlıq dövründən Qur'an oxusa, və o Qur'an onun əti, qanı ilə qaynayıb qarışsa, bu cavan dünyadan gedəndə onun həşri Səfərətül Kiramul Bərərəh ilədir. Yəni, onun məhşəri İbrahim Xəlilur Rəhman ilədir. Onun həşri Musa İbni İmran ilədir. Onun həşri İsa İbni Məryəm ilədir. Əgər qadındırsa və bu ruh Qur'an ilə qaynayıb qarışsa, onun həşri İmranın qızı Məryəm ilədir. Axirəz-zaman Peyğəmbərin qızı Siddiqi Kubra ilədir. Qiyamət günü başını qəbirdən qaldıranda, əgər indiyə qədər qəflət etmişsinizsə, elə indinin özündən fürsəti qənimət sayın. Hər hansı yaş dövründə olsanız, indi deyiləcək tərtiblə başlayın. Məsələ o qədər mühümdür ki, Allahın Rəsulu, yaxşı-yaxşı diqqət edin, buyurdu, əgər bir kəs Ramazan ayında bir ayə tilavət etsə, bir Qur'anın xətmi qədər savaba malikdir. Bunun mənası nədir? Yəni, bu ayda əgər təkcə Yasin desən, təkcə Əlif, Lam, Mim sənin əməl dəftərində bir Qur'anın xətm edilməsi savabı yazılır. Qur'anın bir dəfə xətm olunması nə deməkdir?
Aql heyrətdədir. Kur'an'ın her defa hatm edilmesinde iki mesele vardır. Biri beraat, yani cehennem odundan azad olmak. Diğeri ise kabul olunmuş dua. Ramazan ayı bu cür değiştirir. Onun neticesi de bu olur ki, bir insan Ramazan ayında bir defa Kur'an'ı hatm edende 6030'dan bir kadar artık Kur'an'a beraber olur. Bu ayda bir defa Kur'an hatm etmek beledir. Ama elə bir iş görün ki, bu program tərk olunmasın. Çünkü bu, məzhəbin rəisinin bəyanıdır. Özü də Əmirəl-Müminin əleyhissalamın dilindən, o həzrət öz oğlu Məhəmməd Hənəfiyyəyə vəsiyyət edərək buyurur, Qur'an Allah'ın əhdidir. Bir iş gör ki, elə bir gün sənin üçün keçməsin ki, Allah'ın əhdini oxumamış olasan. Aşağısı 50 ayə. Əgər səadət tapsan, nə qədər çox oxusan, bir o qədər yaxşı olar. Qur'andan mümkün olan qədər qiraət edin. Bu Kur'an ne edir? Onun əsəri nədir? Əgər bu üslub əməli olaraq həyata keçsə, kişili qadınlı bu gündən qəti qərara gəlin. Hər ay bir dəfə Kur'an'ı xətm edin. Onun əsəri nə olur? Əsəri budur. Qiyamət günü olanda Allah bu şəxsin qamətinə iki xüsusi libas geyindirər, başına kəramət tacı qoyar, xüldü bir əlinə verər, əmin amanlığı o biri əlinə verər, sonra ona buyurar ki, behiştə daxil ol, bir ayə oxu, bir dərəcə yuxarı get. Nəticəsi bu olacaqdır ki, behiştin bütün məqamları Qur'an ayələrinin sayına görə tənzim olunub. Əgər bu proqrama əməl etsəniz, behiştə axırıncı dərəcəyə çatmamağınız mümkün deyildir.